Abşeron rayonunda Heydər Əliyevin Azərbaycançılıq məfkurəsinin gənclərin vətənpərvərliyi tərbiyəsində rolu mövzusunda konfrans keçirildi. Tədbirdə Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev, rayonun fəal gəncləri və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak etdi. Konfrans iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri düzdülər, ruhuna hörmət və ehtiramlarını bildirdilər. Heydərin mərkəzində keçirilən konfrans Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə öz işinə başladı. Tədbiri giriş sözü ilə açan Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, Ulu Öndərin Azərbaycançılıq məfkurəsinin nəinki gənclər, həm də hər bir azərbaycanlı üçün qürur mənbəyi, örnək olduğunu dedi. Rayon rəhbəri Heydərevin ölkədə apardığı gənclər siyasətinin, gənclərdə vətənpərvərlik ruhunun oyanmasında müstəsna xidmətlərinə söz açdı. Bildirdi ki, Ulu Öndərin fenomenal şəxsiyyəti parlaq azərbaycançılıq nümunəsidir. İradə Gülməmmədova, ümummilli lider Heydərevin həmişə xalq milli maraqlarına xidmət etdiyini, məhz onun uzaq görən siyasəti nəticəsində Azərbaycanın nəinki regionda, dünyada qüdrətli bir dövlətə çevrildiyini diqqətə çatdırdı və ümummilli lider Heydər Əliyevin müəyyənləşdirdiyi dövlət gənclər siyasətinin məhz bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən də uğurla davam etdiyini vurguladı. Daha sonra Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev, banisi Ulu Öndər olan müstəqil Azərbaycan dövlətinin quruculuq mərhələsinin zəngin, şərəfli və çox çətin olduğunu bildirərək, müstəqilliyimizin möhkəmləndirilməsi istiqamətində ölkəmizin bir çox problemlərlə üzləşdiyini diqqətə çatdırdı. Məhz bu dahi şəxsiyyətin müdrik siyasəti nəticəsində ölkəmizin müstəqilliyimizin əleyhinə yönəlmiş addımların qarşısı alındı. Vurğulandı ki, müstəqilliyimizin qorunmasında və ölkəmizin ictimai, siyasi, mədəni, iqtisadi uğurlarında ümummilli liderin misilsiz xidmətləri var. Hazırda ölkəmizin başçısı İlham Əliyevin rəhbərliyi altında Azərbaycan yeni zirvələri fəth edir və dünya siyasi arenasında güclü imicə malikdir. Daha sonra konfransda Gənclər və İdman Naziri yanında İctimai Şuranın sədri Nürəddin Mehdiyevin, Abşeron rayon təhsil şöbəsinin tarix fənni üzrə metodisti Zərifə Cəbiyevanın, Saray qəsəbə 3 nömrəli tam orta məktəbin müəllimi Təranə İsmailova və digərlərinin çıxışları dinlənildi. Çıxış edənlər bildirdilər ki, müstəqilliyin bərpasından sonra dövlət quruculuğu yolunda mühüm tarixi amil kimi çıxış edən azərbaycançılıq ideyasının müəllifi Heydər Əliyevdir. Ümummilli lider Heydər Əliyevin azərbaycançılıq ideyası dövlət siyasətinin prioritetlərindən birinə çevirib və bu ölkədəki ictimai siyasi qüvvələr arasında milli birliyin formalaşması istiqamətində mühüm hadisə olub. Konfransda Ulu Öndərin Azərbaycan gəncliyinə göstərdiyi diqqət və qayğıdan danışıldı və dahi şəxsiyyətin ölkəmizin inkişafındakı müstəsna xidmətləri vurğulandı. Sonda iştirakçıları maraqlandıran suallar cavablandırıldı. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.